Türkmənçay müqaviləsi 1828-ci il fevralın 10-da I. Nikolay ilə Fətəli Şah Qacar arasında bağlanan Türkmənçay müqaviləsinə əsasən Azərbaycan ərazisi Aras çayı sərhəd olmaqla şimal və cənub hissələrinə bölündü. Ermənlərin şimali Azərbaycana köçürülməsi 1828-ci ildə imzalanmış Türkmənçay müqaviləsindən sonra demoqrafik vəziyyəti dəyişdirmək məqsədi ilə şimali Azərbaycana Osmanlı dövləti və indiki İran ərazisindən kütləvi şəkildə ermənlər köçürülməyə başlandı. Eyni zamanda rus işğalını qəbul etməyən yerli türklərin müəyyən hissəsi Osmanlı dövlətinə, indiki İran ərazisinə, belə şimali Azərbaycanın mərkəzi hissəsinə köçdülər. Dərbəndin itirilməsi 1840-cı il islahatından sonra Şimali Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağıstan vilayətinə birləşdirildi. İlavanın itirilməsi, Ermənistanın yaranması. Tiflisdə qərarlaşan Azərbaycan hökuməti yeni yaranmış Ermənistan Respublikasına 9000 kvadrat kilometrelik arazisinin güzeşte gitmeye mecbur edildi. Borçalı, Garayazı, Bezengezur'un itirilmesi. Azerbaycan Demokratik Respublikası, Sovyet Rusyası tarafından işgal edildikten sonra Borçalı, Garayazı, Bezengezur gibi bölgelerimiz Ermenistan ve Gürcistan'a birleştirildi. Azerbaycan Türklerinin Ermenistan'dan köçürülmesi Sovyet hakimiyeti dövründe tekçe Ermenistan arazisinden, təxminen 400 min Azerbaycan Türkü öz yurdlarından Azerbaycan Sovet Sosyalist Respublikası arazisine zorla köçürülmüştür.